Azərbaycanın diplomatik xidmət orqanları rəhbərlərinin müşavirəsi yekunlaşıb. Tədbirin açılışı Bakıda Ada Universitetində, yekunu isə Şuşa şəhərində təşkil olunub. Şuşadakı tədbir çərçivəsində münaqişədən sonra azad edilən ərazilərdə aparılan bərpa və quruculuq işləri mövzusuna həsr edilmiş paneldə Xarici İşlər Naziri Ceyhun Bayramov, Prezidentin Şuşa şəhərində xüsusi nümayəndəsi Aydın Kərimov, Zəngilan rayonunda xüsusi nümayəndəsi Vahid Hacıyev və Qarabağ İqtisadi rayonu üzrə nümayəndəsi Emin Hüseynov geniş təqdimatlar ediblər. Dövlətimiz 44 günlük vətən müharibəsi nəticəsində beynəlxalq hüquq bərpa etdi, ədaləti bərpa etdi, tarixi ədaləti bərpa etdi. Ancaq eyni zamanda mən hesab edirəm ki, biz sülh quruculuq prosesində qalib olmaqla sözün əsl mənasında bütün dünyaya fərqi göstərib və nümayiş etdirəcəyik. İşğal altında olan torpaqlar, ona olan münasibət, ona yad və ögey münasibət və sözün əsl mənasında torpağın sahibləri həmin torpağı qaydanda orada olan dəyişikliklər və bu baxımından hesab edirəm ki, bugünkü müşavirəmiz və bugünkü müzakirələr olduqca önəmlidir. Daha sonra növbəti paneldə Heydər Əliyev Fondunun təşəbbüsü və Xarici İşlər Nazirliyinin dəstəyi ilə dərc olunan Qarabağ Xanlığının zəngin tarixi irsini təqdim edən Qarabağ Xanlığı Tarixi və Mədəni Kimlik kitabının təqdimatı keçirilib. Təqdimatda Gürcüstan Milli Muzeyinin direktoru Eldar Nadiradze, habelə Milli Elmlər Akademiyasının Tarix İnstitutunun baş direktoru Kərim Şükürov çıxış ediblər. Tədbirdə həmçinin xarici mütəxəssislər tərəfindən Qarabağ bölgəsi ilə bağlı edilən araşdırmalar nəticəsində hazırlanan Şuşanın irsi, Mədəniyyət paytaxtının tarixi və inkişaf yolu adlı kitabla bağlı məlumat verilib. Xarici alimlərin ərsəyə gətirdiyi bu kitabların Qarabağ bölgəsinin beynəlxalq müstəvidə tərənnüm edilməsi baxımından əhəmiyyəti vurğulanıb. Müşavirə Şuşada təşkil olunan mədəni proqramla yekunlaşıb.